Rusiya Prezidenti Vladimir Putin Wagner özəl hərbi şirkətinin hərəkətini arxadan vurulan zərbə adlandırıb. Bu barədə Rusiyanın dövlət başçısı xalqa etdiyi müraciətində deyib. Prezidentin sözlərinə görə bu addımlar xəyanətdir. O, mövzu haqda danışarkən Birinci Dünya Müharibəsini xatırladıb. Qeyd edək ki, iyunun 23 axşam saatlarında Wagner özəl hərbi birləşməsinin rəhbəri Yevgeni Prigojin Rusiya Müdafiə Nazirliyi rəhbərliyinin əmri ilə helikopterlərdən muzluların düşərgələrinə raket zərbəsi indirildiğini bildirib. Prigojin bunun qisasını alacağını açıqlayıb. Rusiya Müdafiə Nazirliyi isə onun ittihamını təkzib edib. Bundan sonra Rusiya Prigojinə silahlı üsyana çağırış faktı ilə bağlı cinayət işi açıb.